Salamu alaykum əziz kanal izləciləri. Bu gün yeni yaşamalda, Dadaşbünyazadə küçəsində, Bəyaz Marketin arxasında möhtəşəm, xüsusi sifarişlə təmir olunmuş, keyfiyyətli, bahalı materiallarla təmir olunmuş mükəmməl bir mənzilə sizi tanış eləyəcəm. Mənzilə keçməzdən öncə zəhmət olmasa əziz müştərilərimiz kanalımıza abunə olmağa, videonu bəyənməyə unutmayın. Çox geniş bir mənzildir bahalı və keyfiyyətli materiallarla təmir olunub. Sadəcə bütün bu parketdən hamısına 9000 dollar verilib, Alman parketidir. Yəni elə-belə bir ev deyil. Həqiqətən. Qalın 3 otaqlı 127 kvadratmetrlidir. 12 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşib, mükəmməl bir mənzildir. Full əşyalı satılır. Nə görürsünüzsə mənzilin üzərində veriləcək hər bir şərati var. Damafon, kamera vəsə, hər bir şərati var. Yeni hesab olun mərkəz hissəsində yerləşir sizə mənzilimizin giriş hissəsini göstərirəm, holu göstərirəm. Bir də holun böyüdüyünə baxın. Nə boydu hollar. Yəni bura istəyən öz əşyalarını, nəsə aksesuarlar falan da qoya bilər. Mənzildə demək olar hal-hazırda yaşayış yoxdur. Yəni çox yaşayış olunət demək olar mənzildə. Bütün əşyaları vəsərlə bahalıdır. Təkcə -tək qapıların bir dənəsini 800-900 manat pul veriblər. Belə müştərilərimiz, əziz müştərilərimiz, bura mənzilimizin giriş hissəsidir. Qısa olaraq mənzili sizə göstərim. Girişdə çox gözəl, şeffəflikli, dəhliz şkafı yığılıb, gördünüz kimi. Tüm əşyaları təzə kimidir, heç bir problem yoxdur, işləməyində və s. kosmetik problem, yəni görünüşündə. Bura mənzilimizin sanitar qovşağıdır. İşığı biraz e, bir işığı söndüb, ona görə üzr istəyirəm, qaranlıq düşə bilər. Bütün aksessualları var, təmirlidir. İstilik poldu döşəməsi. Çox gözəl bir mənzil. Ümumi sahəsi 127 kvadratmetrdir. Əziz izləyicilərimiz, bura hamamıdır. Bütün aksesualları var. Burada kabində yığılıb. Ya elə-belə bir təmir yoxdur. Sıfırdan özü üçün evin sahibi təmir eləyib bahalı materiallarla. İstəyirəm ilk öncə mənzilimizin zalını sizə göstərim dəşəm bir zal var, genişdə zalı da. Qalan zalına baxın. Nə görürsüzsə mənzildə, göstərirəm sizə. Nə görürsüzsə, hamısı mənzilimizin üzərində veriləcək. Gördüyünüz bütün əşyalar mənzilin üzərində veriləcək. Tam əşyalı satılır. Əşyalar da elə-belə əşyalar deyil, həqiqətən. Yalnız mətbəx mebelinə, yəni mətbəxdə indi göstərəcəm sizə bütün mətbəx mebeli vəsairə əşyalarına 15.000 manatdan çox pul verilib siz zalı göstərim. Zalda 2 dənə də gözəl bir pəncərəsi var. Pərdələrin və s. görürsüz, necə gözəldir. Çox zövqlü bir evdir, zövqlə təmir olunub. Sizə istəyirəm mənzərəni göstərim. Gördüyünüz kimi pəncərələrin ön hissəsi də açıqdır. Gözəl bir, geniş bir qonaq otağı da var. Sizə təqdim eləyirəm. Keçək digər otaqlara tam səhnəyə, soyuducu, stol, mebel nə görürsüzsə, mənzilimizin üzərində yerləşəcək. 127 kvadratmetrdir. Yeni Yasamalda, Dadaş Bünyazlı küçəsində, Bəyaz Marketin arxasında yerləşir, qanuni 3 otaqdır. Burada ilk yataq otağımız yerləşir. Otaqların genişliyini görürsüz. Ya əşyalar göz önündədir. Keyfiyyətli əşyalara oxşamamır gönüşündən belə. Yəni mən deməyimə ehtiyac yoxdur. Nə görürsüzsə mənzilimizin üzərində veriləcək. Burdan da eyvana çıxışı var. Eyvanı belə burdan göstərim, eyvana çıxmıdım. Geniş bir eyvanı var. Balaca deyil. Keçək digər otaqlarımıza. Bu yataq otağını sizə bir daha göstərim. Əziz müştərilərimiz, zəhmət olmasa kanala abunə olmağı, bizi izləməyi unutmayın. Sizin də yeni yaşamalda satmaq istədiyiniz əmlakınız varsa, bizə müraciət edə bilərsiniz. Əmlakınızı tez bir şəkildə satışa həyata keçirə bilərik. Bura uşaqlar üçün nəzərdə tutulan ikinci yataq otağıdır. Kürsü ola bilməz. Mənzildə heç bir qüsur yoxdur. Heç bir, yəni əşyaları olsun, təmirli olsun, ideal bir mənzildir. Günəş düşən bir mənzildir, fərah bir mənzildir, yel çəkən bir mənzildir. Süperdir otaqları həqiqətən, keçək digər otağımıza, daha doğrusu mətbəxə. Bir də nə baxın, işıq var və sarı keyfiyyətli qapısı. Keçək sizə mətbəxi göstərim. Hal-hazırda mətbəxə daxil olduq. Sizə mətbəxi göstərim. Bir də mətbəx mebelinə baxın. Vakumludur. Yəni öz-özünə bağlanır. Onu xüsusi olaraq qeyd edim. Keyfiyyətli. Ümumi bu mətbəx mebeli içəri dolu qarışıq. 15 min manatdan çox pul verilib. Yəni sif keyfiyyətə önəm verən insanlar üçün deyirəm. Yəni bir də buna baxın. Yəni özü bağlanır. Təzənatı, yəni vakumludur hamısı. Çox gözəl burdan eyvanı da var. Keyfiyyətli qazdır, peçdir, soyuducudur. Bir daha göstərim sizə mətbəxi, sonra eyvana çıxacam. Əziz izləyicilərimiz, mənzilimizin ilkin qiymətini də qeyd etdim. İlkin qiyməti 162.000 manatdır. Çox cüzi simvolik endirim nəzərdə tutulur. Full əşyalı, qazlı, kupçalı, sənədləri qaydasındadır, birbaşa tam hazırdır, alıq sərfdir. Keçə sizə Eyvanı göstərim. Eyvanı görürsüz. Genişdir eyvanda. İndi əşyalar var, onu çox sıx görsənə bilər, amma geniş bir eyvanı var. Hətta burada belə bir kladovka kimi yer də düzəldilib. Bağlı da qapısı var. Yəni istəsənsiz buranın yəni, qapısını bağlayın, əşyalarınızı yığın içəri. Hər bir şərait qurulub. Mənzilə hər bir şərait var ön hissəsi də görürsüz açıqdır. Yenə Samalın tam mərkəzində yerləşir, Bəyaz Marketin arxasında, Dadaş Bunyazadə da küçəsində yerləşir. Bir də qeyd edirəm, 127 kvadratmetrlidir, qazlı, kupçalıdır. Ümumi sahəsi 127 kvadratmetrlidir, qanunu 3 otaqdır, 12 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. Əziz izləyicilərimiz, Mənzilimizin ilkin qiyməti 162.000 manatdır. Qüsursuz, ideal bir mənzildir. Mənzil haqqında ciddi fikri olan şəxslər zəhmət olmasa qeyd etdiyim nömrələrinə əlaqə saxlasınlar. Mənzilimiz olduqca möhtəşəm bir mənzildir. Alan qətiyan uzudmaz. Full əşyalı satılır. İlkin qiymətdə 162.000 manatdır. Bizi izlədiyiniz üçün təşəkkür edirəm.